Mən amma axşam sağa zəng elədi. Ata nə olub sən? Mən nəsə ola bilər, mən güllə dəyə bilər. Elə danışdı ki, elə bir müharibənin içində döyür bu. Şəhid atası olmaq o qədər böyük zirvədir ki, evladım məni müqəddəs, hörmətli elədi. Vətəni qanı bahasına alan oğullarımızı sizlərə tanıtmağa davam edirik. Bu dəfə isə Hacıqabıl rayonu Meynimanlı kəndindən şəhid olan Mehdi Şixəliyevdən bəhs edəcəyik. Mehdi Şixəliyev 1996-cı ildə Hacıqabıl rayonunda dünyaya göz açıb. 2002-ci ildə orta məktəbə gedib, 2013-cü ildə həmin məktəbi bitirib. 2014-cü ildə hərbi xidmətə yollanıb, hərbidə olarkən isə orada xüsusi təyinatlı qüvvələrin təlimlərinə qatılıb və uğurla təlimləri başa vurub. Mehdi 2016-cı ildə aprel döyüşlərində və eyni zamanda silahlı qüvvələrin 100 illiyi paradında iştirak edib. Vətən müharibəsi başlayandan o Murovdağ, Füzuli, Kəlbəcər, Cəbrayıl, Hadrut, Laçın, Qubadlı və Şuşa uğrunda gedən döyüşlərdə yaxından iştirak edib və axırıncı dəfə isə Şuşa istiqamətində döyüşərkən şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra ölkə başçısının müvafiq sərəncamına əsasən Qarabağ ordeni və digər 6 ədəd medalla təltif edilib. Mehdinin anası oğlu ilə fəxr etdiyini bildirdi və onun oğlunun tarix yazdığını və vətən sağ olsun deyərək şəhid analarına başlarını dik tutmalarını söylədi. Baxın, bizlər bu cür qəhrəman yetişdirən ana ataların və vətəninin dar günündə canından şirin olan övladlarını qurban verib vətən sağ olsun deyən anaların övladlarıyıq. Necə deyərlər, təki vətən sağ olsun. Bugün Mehdi Şixəliyevin xatirə bulağının açılışı olub. Açılışa şəhid ailələri, qazilər, şəhidimizin döyüş yoldaşları, şəhər ictimaiyyəti və media təmsilçiləri iştirak etdi. Biz də bir daha Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Şəhəliyevə Şəlalə, Mehdinin anasıyam. Mehdi ailədə ikinci övlad olub, 96-cı ildə dünyaya gəlib, 2002-ci ildə orta məktəbə daxil olub, 2013-cü ildə məktəbi bitirib, 2014-cü ildə həqiqi hərbi xidmətə yola düşüb və orada bir 3 ayın əskəri olduqdan sonra xüsusi təyinatlı qüvvələrin təlimlərinə qatılıb və təlimlər uğurla başa vurub. Öz en sayılı hərbi hissədə öz vəzifə borcuna başlayıb. Mehdi qoçaq olub, Mehdinin 2016-cı ildə aprel döyüşlərində iştirak edib. Mehdi silahlı qüvvələrin 100 illik paradında iştirak edib. 27 sentyabr Vətən müharibəsi başlayan ilk gündən Mehdi Murovdağ, Füzuli, Kəlbəcər, Cəbrayıl, Hadrut, Laçın, Qubadlı və Şuşa uğrunda gedən döyüşlərdə fəal iştirak edib. Ölümündən sonra Cənab Ali Başkomandan onu Qarabağ ordeni və 6 medalla təltif edib. Mən Mehdilə qürur duyuram. Mən fəxr edirəm belə bir oğlun anasıyam, amma acısı çox ağırdır. Allahdan bütün şəhid analarına səbir diləyirəm. Vətən sağ olsun. Mehdi ilə biz müharibə dönəmində 3-4 dəfə telefon əlaqəmiz olub. Sonuncu dəfə danışığımız oktyabrın 21-i oldu. Hər dəfə də zəngində eyni bir söz vardı. Məndən narahat olmuyor, mən sağ salamatam. Ürək zubus kimi saxlıyorum. Mən elə bilirdim ki, Mehdi necə ki 2016-cı ildə sağ salamat evə qayıtmışdı. Mən gözləyirdim bu dəfə də böyle olar. Amma demək, şəhidlik varmış onun qismətində. Deməli, Mehdi aprel döyüşlərində iştirakçısı olub. O vaxtlar hələ təzə başlamışdı işinə. Mehdi ümumiyyətlə sır verməyən bir uşaq idi. Bu sır verməməyi də onu məhz bu yola çəkdi. Hərbini çox sevirdi. Uşaq vaxtından da silahla oynamağı sevirdi. Öz taytuşlarından fərqli idi Mehdi. Kompüter mükəmməl bilirdi. Rus dilində, ingilis dilində, hətta artıq erməni dilində də danışa bilirdi. Mehdi bir sözə tarix yazdı. Başqa şəhidlərimiz kimi Mehdi tarix yazdı. Bugün Mehdini bütün Azərbaycan tanıyır. Bugün Mehdi tək mənim oğlum yox, bütün Azərbaycan xalqının oğludur. Son olaraq şəhid analarına, şəhid valideynlərinə başınızı dik tutun deyirəm. Vətən sağ olsun deyirəm. Düzdür, övladın acısıdır, yenə də deyirəm, çox ağırdır. Amma vətən basılsa da, namus qeyrət əldən getsə, yaşamağa dəyməz. Bu cür oğullar bizim alnımızdakı 30 illik ləkəni sildilər. Mən Şixəliyev Yalçın Yahya oğlu. Şəhid Mehdi Şixəliyev Yalçın oğlunun atasıyam da. Mehdi necə evlad olub? Mehdi saatlərlə danışasan o
qurtarmır. Qısa sözlə, qısa bir kəlmə ilə deyə bilərəm ki, Mehdi fəxr eləməli evlad olub bir atıya, bir anıya. Anı ilə dost sirdaş olub. Elə bilər, danışıblar, sirlərin bölüblər, eləyiblər. Amma seriyozun işə qalanda mən ilə danışıb, atası ilə yanlış. Müharibədən Mehdi bizə heç nə danışmırdı hərbidən. 2016-da heç döyüş olub, heç mən o bilməmişəm, silətdirib. Amma olub döyüşdə. Bu dəfə döyüşdə olanda, 3-4 günündə keçmişdir üstündən. Zəng elədi, mən danışa bilmədim. Anası danışdı. Mən amma axşam sağa zəng elədi, ata nə olubsə, mən işim budur, mən işləyəm. Məndən niyə isə qorxusu ki, mənə nəsə ola bilər, məgüllə dəyə bilər. Mənə elə bir, belə danışdı ki, elə bir müharibənin içində döyür bu. Tamam, sakitcə durdum yerimdə. Heç bir kəlmə. Açıq zəng elirdi, hə, ata o taydan gəlmişəm, salamatçılıqdır, Allaha çox şükür. Axırıncı dəfə deyirsən, ya ondan sonra, dəhə Füzulun alınanda zəng elərdə danışdım. Axırıncı dəfə deyir ki, hə, bir 10 günlük mənə zəng çatmayacaq. Biz başqa ilə gedirik, orada sivyaz yoxdur. Mən dedim, yağının kəşfiyyatı da indi, harasa gedirlər, belədir. Daha bilmədim ki, Şuşaya gedəcəklər, belə olacaqlar. Və bir də onda xəbər tutdum ki, şəhər gəlir, kənd hamı bilir, məndən başqa. O demək istəyirəm ki, bütün analara, atalara arzu eləyirəm ki, Mehdi kimi bir evladı olsun. Şəhər atası olmaq o qədər böyük zirvədir ki, valla bizim burada Kolan kəndimiz var. Ora hüzrə getmişdim yas yerinə. İçəri girəndə dedi, qalxın ağa cəmat, məclisə şəhid atası gəlib. Biz, mən gözüm açandan görmüşəm ki, onda cəmat ayağa qalxıb ki, Quran gələndə. Quran kimi evladım məni müqəddəs, hörmətli elədi. O barə baş şəhidli, bir şəhid atası o deməkdir. Mən Muradov Zaur, Hancı Qabur rayonu sakiniyəm. 44 günü müharibə Vətən Marazı başlayanda iştirakçısıyam, Vətən Marazının iştirakçısıyam. Şixəli Mehdi ilə bir yerdə döyüşmüşük. Yəni, bizim ən lap əvvəldən də xidmətimiz bir yerdə olub, bir yerdə xidmət eləmişik. Döyüşdə də, yəni bu təsadüfən deyildi. Mehdi döyüşlər başlayanda, yəni çox çətin relyef şəraitində gedən döyüşlərdə iştirak eləmişik bir yerdə. Yəni, ona baxmayaraq bu insan mərcəsində, qəhrəmancasında bu döyüşdə iştirak edib. Yəni, gözü qorxu görmürdü bu insanı. Biri var ki, döyüşə gedirsən, silahın, sursatın ağır da ola bilər, yüngül da ola bilər. Amma rəhmətliyi də Şəhid Mehdi də. Yəni, ən ağır silah var idi, spark raket var idi. Öz silahı var idi. Lazım olan əşyalar üstündə idi. Yəni, buna baxmayaraq, bu insan heç nə gözünə almırdı. Yəni, döyüş necə lazımsa iştirak edib, yəni heç nə gözünə almayıb ki, mən çətin relyef şəraitidir, yükümə ağırdır, ona baxım. Çünki niyə? O bu evdən çıxıb. O hamısını gözünə almış ki, yəni ana da, ata da qorumaq lazımdır. El üçün torpaqsın gedib bu döyüşə. O yadda qalan bir şeydir, yəni heç kim orada dala qayıtmadı. Demək ki, durun mən burada yox, mina var qabaqda, getməyək. Xüsusiyyətlər hamısı birbaşa ölümü gözünə alıb keçdi oradan. Xüsusi təyinatlar odur ki, yəni həmişə deyirəm, bunları xüsusi təyinatlıdırlar. Adından bilir, xüsusi təyinatlı, asılışından, yəni ki, bu insanın təyinatı xüsusidir. Deməli, bu insan anası da, atası da xüsusi insanlardır. Çünki bunları, xüsusi təyinatları böyüdü, dünyaya gətirən xüsusi analardır, xüsusi atalardır. Çünki hər adam xüsusi təyinatı ola bilməz. Yəni, mənsub ola bilməz. O döyüşlərdə iştirak etmək hər adamın işi deyil. Sırf xüsusi təyinatların öz tapışıqlarının demək istəyirəm. Döyüşdə də hamı iştirak edib. Amma xüsusi təyinatların döyüşdə, döyüş tapışıqları başqadır. Yəni, əziyyətləri çox olub orada. Hamının əziyyəti olub, söz yox. Yəni, əsas xüsusi təyinatların əziyyəti çox olub. Çünki onlar
Mehdi kimi oğullar olub orada, o silahlar, ağır silahlar daşıyıb, düşmən tənkələri məhv eləyib orada. Amma bu onun gözünü almışdı yəni. Mərd qorxmaz əlbəttə ki, yəni bilir ki bu iş nətər olacaq, bu işin axırı ölümdür, o da gedib canını tapşırmalı olacaq.